Diye bağırıyor. Nefsimizi ata ata məhbis günə qoydu. Pıs sən gözümün içinə. Maşın aldım. Mən maşın almağa getmişdim. Əmdullah. Maşın yaraşır elə mənə. Taksiyə minmək maşından sərfəli daha az. 3 manat bura, 3 manat ora. Benzin vur, maşının qapısını nə bilim neyinə. Ay uşaqlar, asıda oturun, qapını yavaş vurun. Maşın alsan psix olaramaz. Maşın kişinin birinci arvadıdır. Birinci. Gecə arvad yatan yerdə səs gəlsə, kişi heç vaxt sönüb demir ki, arvad nə olub. Maşının bir dənə səsi gəlsin, tumancaq qaçacaq. Arvada siqnalizasiya qoşmazlar, amma başına qoşarlar. Ona görə də maşından zəhləm gedir. Maşınla özümü bir yerə qoyanda maşın mənlə şəxsən qiymətlidir. Ona görə nifrət edirəm maşını. Arvad axşam uyulur. Kişi durub demir, nə olub? Eliyə qalır. İşdən gəldiyi arvadın səsindən yatır. Amma maşın bir dənə cük cük eləsin, tumanın çəkib başına qaçacaq. Nə oldu, nə oldu? Canavazlar oldu. Arvad 9 ay yazıq akkumulyatorunu doldurub. Eş, zad eləyəndə demir, bədbaxtın qızı nə oldu? Düzdür. Bəli. Ona görə maşınlı oğlan, ay o sevgilimin maşını olsun, pul olsun. Arzulamayın qızlar. Pulu çox olanın, dalına düşən qız çox olacaq. İmkanı olanın, maşını da olanın dalına düşən çox qız olacaq. Acından ölən də olmaz. Nəysə də belə bir şey. Zahar Vaqan arvadına neynədir? Burada belə şeylər yazmaq xahiş edirəm. Ailə söhbətlərini yazma burada. Gələrəm, sorabımı soxaram ağzımın içində. Bəsdir, dayı.